Sponsor: Baku City Hospital. Sponsor: Uzman ürək damar cərrahı Arzu Vahidoğlu. Qadınlar arasında ən çox rast gəlinən onkoloji xəstəliklərdən biri süd vəzi xərçəngidir. Lakin vaxtında edilən müayinə ilə bu xərçəngin ölümündən xilas olmaq mümkündür. Bunun üçün ildə bir dəfə mamografiya müayinəsindən keçmək tövsiyə olunur. City Hospital'ın mamografiya şöbəsinin sponsorluğu ilə can sağlığı verilişinə baxırsınız. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Real TV və Səhiyyə Televiziyasının birgə layihəsi olan can sağlığı verilişi efirdədir. Bugün biz menopauza haqqında söhbət aparacağıq. Qonağımız Baku City Hospital'ın həkimi, ginekoloq Gülnar Əliyevadır. Xoş gəlibsiniz, doktor. Və söhbətə keçməzdən öncə bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku City Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Baku City Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 69 92 nömrəsinə zəng edə bilərsiniz. Gastroenteroloq-hepatoloq Türkan Aliyarova Baku City Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 1542 nömrəsinə zəng etmək olar. Doktor, biz bugün sizinlə menopauza haqqında danışacağıq. Demək olar ki, bütün qadınların kabusudur menopauza. Menopauza ilə bağlı düşünürəm ki, xanımlarımızı narahat edən bir çox suallara aydınlıq gətirəcəksiniz. Doktor, öncə söhbətə onunla başlayaq. Menopauza nədir? Əvvəla təşəkkür edirəm Körül xanım. Dəvətiniz üçün minnətdaram. Bəli, düz vurğuladınız. Yəni qadınların həyatını kabusa çevirən menopauza haqqında bugün mən danışacağam. Bəli. Menopauza hər bir qadının həyatında yaşadığı bir keçid dövrüdür, belə deyək. Bunun Yunan dilindən tərcüməsi piləkən, nərdivan, keçid deməkdir. Yəni, yeni bir həyata keçid deməkdir. Menopauza qadınlarımızın həyatında fizioloji bir dövrdür. Yəni, mən həmişə pasientlərimə deyirəm, sizin həyatınızın bir dövrü bitdi, yeni dövrü başladı. Yəni, bir dövr bitdi, yeni dövrə keçid oldu. Bir qadına sən menopauzdasan deməmiz üçün ən azından bu xanım, heç olmasa 12 ay ərzində, yəni 1 il ərzində ardıcıl olaraq aybaşı görməməsi lazımdır. Yəni bir qadın əgər 12 ay ərzində 1 il boyunca aybaşı görmürsə, hər ay görmürsə, ardıcıl olaraq bəli, hər ay aybaşı görmürsə 12 ay ərzində, biz bunu artıq menopoz deyə adlandırırıq. Ümumi dünya, yəni Səhiyyə Təşkilatında qadınların bu dövrünü 3 dövrə ayırırlar. Mən asan dillə başa salacağım. Deməli, premenopauza, menopauza, postmenopauza. Yəni klimaksdan öncəki dövr, klimaks və klimaksdan sonrakı dövr. Menopauzadan öncəki dövr, biz buna premenopauza adlandırırıq. Bu dövrdə artıq xanımlarda aybaşılar qeyri-müntəzəm olur. Yəni, artıq görürük ki, aybaşılar az-az olmağa başlayır. Hətta bir ayda iki dəfə, üç dəfə aybaşı görənlər olur. Bu dövr bir aydan bir neçə ilə qədər davam edə bilər. Hər xəstədə fərdidir. Fərqlidir, belə deyək. Bəs menopauza niyə yaranır, doktor? Menopauzanın yaranma səbəbi əlbəttə ki, hormonlardır. Baxın, bizim hormonlar yumurtalıqlarda sintez olunur. Əgər yumurtalıqların fəaliyyəti dayanarsa, hormonların sintezdə, yəni səviyyələr də enir. Bu durumda artıq menopoz yaranır, yəni premenopauza yaranır. Bəzən olur ki, xəstələr müraciət edir Könül xanım, deyirlər ki, bəs niyə məndə rahat oldu, mənim qohumum var, xalam qızı var, ya bibim qızı var, çox ağır keçirdi. Baxmayaraq ki, hormonların səviyyəsi enir. Bu, hormonların səviyyəsinin enməsini hər bir orqanizm fərdi olaraq qəbul edir. Bəzilərində ağır olur, bir neçə ay, bir neçə il, 2 il, 3 il, bəziləri isə hətta 7 ilə, 4 il, 7 il, 10 ilə qədər davam edə bilər. Yəni, bu ay mən klimaksdayam, mən çox ağır keçirirəm və bu normal bir haldır. Hamı deyir ki, bir şey ki, bunu yaşamalısan. Bu, yanlış bir fikirdir. Mütləq şəkildə həkimə müraciət etmək lazımdır ki, vaxtında həkim tərəfindən korreksiya olunsun. Yəni, bu şikayətlər, bu simptomlar götürülsün. Xanımlar var ki, illərlə eyni şikayətlə yaşayırlar ki, məndə istirik basmalar olur, tərləmələr olur, bəzən gecə yuxudan belə ayıla bilirəm.
əyinlərini bir cür geyinirlər, 2 saat sonra bir istilik basır, soyunmağa məcbur qalırlar. Ciddi bir diskomfort yaşayan xanımlar olur. Bunun çarəsi nədir, doktor? Əvvəla düzgün vurguladınız, bunun əlamətlərini mən deyim. Düz dediniz, istiqəlmələr müşahidə olunur. Bu, vazomotor simptomlardır, belə deyək. İstiqəlmələr olur, ardınca soyuq tərləmə olur. Bu, ən çox harda olur. Boyun nahiyəsində, alın nahiyəsində, üz nahiyəsində, göz nahiyəsində. Bundan əlavə, arterial təzyiq geri stabil olur. Gəh yüksəlir, gəh aşağı olur. Bundan əlavə, uşaqlıq yolunda quruluq müşahidə olunur. Cinsi əlaqə zamanı ağrılar olur. Dispareuniya deyirik biz buna. Bundan əlavə, xanımda psixoemosional tərəfdən gərginlik olur. Bu xanımlar, körün xanım, çox ağlağan olurlar. Çox tez bir zamanda hər bir şeyə əsəbləşən olurlar. Bunlarda yuxusuzluq olur. Yaddaş problemi olur. Hamiləlik dönəmindəki kim olur, doktor? Bəli, haldan hala düşürlər. Bəli, körün xanım, düzgün vurguladınız. Ona görə də bu müddətdə mən həmişə deyirəm, xanıma bir dəstək olmalıdır. Ailə tərəfindən, yəni yaxınları tərəfindən dəstək olunmalıdır. CD qaçırtma müşahidə olunur. Bunların hamısı, bütün bu əlamətlərin hamısı hormonların səviyyəsinin enməsi ilə əlaqədardır. Ən çox estrogen, progesteron hormonunun. Yəni, bu şikayətlər əgər varsa xanımlarda, yaxşı olardı ki, vaxtında həkimə müraciət edələr. Çünki vaxtında həkim tərəfindən korreksiya olunmalıdır. Necə korreksiya edirsiniz, doktor? Deməli, Könül xanım, ümumiyyətlə menopozun yəni müalicəsində iki cür yanaşma var. Bir, əvəz edici hormonal terapiya. Digəri isə fitoterapiya deyirik biz buna, bitki tərkibli dərmanlar. Öz başına gedim, aptekdən dərman alım, menopozdayam. Bu, yəni, bu yolları əl atmaq lazım deyil, çünki bu həkim tərəfindən təyin olunmalıdır. Baxın, biz dərman dəyi təyin ediriksə, əgər baxırıq ki, xəstədə artıq bu vazomotor simptomlarda çox simptom var. Həm istiqəlməsi var, həm üzdə qızarmalar olur. Sutkada 20 dəfəyə qədər bu qızarmalar müşahidə oluna bilər. Bundan əlavə xəstə deyir ki, doktor, haldan hala düşürəm, gəh təzyiqim yüksəlir, gəh sinir, ürək döyüntüm çoxdur. Bu zaman biz xəstəni qəbul edirik. İlk növbədə müəyyən yəni yoxlanışlar var ki, birinci süd vəzi ultrasəs müayinəsində, yəni baxırıq süd vəzinə. Görək orada bir problem varmı, bir patologiya varmı? Sonra uşaqlıq boyuna baxış olunur. Koaqulogramma, yəni laxtalanma. Bunlar yoxlanılır. Ondan sonra təyin edirik xəstəyə uyğun. Yəni öz başına dərman qəbulu düzgün deyil. Bu dərmanları biz peroral olaraq da qəbul edirik. Yəni ağızdan bilirsiniz, bu dərmanlar qaraciyərdə sovrulur. Düzdür. Buna görə də yəni laxtalanma riskini artıra bilər, tromb riskini artıra bilər. Yenə deyirəm, yoxlanış aparırıq, ondan sonra təyin edirik bu xəstələrə. Bəzən olur ki, xəstənin heç bir şikayəti olmur, yüngül bir şikayətlər olur. Bunlara biz artıq bitki tərkibli dərmanlar təyin edirik. Bu son zamanlarda isə menopauzanın yəni müalicəsində yeniliklər var. Bu menopoz bantlarıdır. Yəni artıq biz bunu necə deyirlər, transdermal dəriyə yəni uyğulama edirik. Bir var peroral tabletka şəkildə qəbul edəsən, bir də var ki, dəriyə yəni uyğulama edirik. Buna deyirik menopoz bantları. Bu adi plastırlardır. Şəffaf rəngdə olur, Könül xanım. Həftədə bir dəfə biz bu plastırları yapışdırırıq bədən nahiyəsinə. Qol nahiyəsinə olar, qarın ətrafına olar, ayağa olar. Yəni bu həftədə bir dəfə bu plastırın tərkibi hormon olduğu üçün bu xanımlarda bütün bu şikayətləri götürür. Nə qədər müddət qalır, doktor? Hər həftəsində bir plastır olarsa, bir ayda 4 plastır olur. Yəni, inanın ki, Könül xanım, gün ərzində bütün günü səhərdən axşama qədər saxlanır. Qolda şəffaf rəngdədir, heç dəridən seçilmir rəngi. Yəni, bir sutka qolda qalır. Yox, bir həftə qalır. Bir həftə birini yapışdırırsan, bir həftə qalır. Bəli. Bizim Baku City Hospitalda bu plastırlar, yəni menopoz bantları mövcuddur. Şikayəti olan xanımlar buyurub müraciət edə bilərlər. Yəni, çox gözəl nəticələr əldə edirik. Baxın, Könül xanım, ortalama menopoz yaşı 45-55 yaş arasıdır. Ümumi dünyada. Bəzən olur ki, bəzi xanımlar olur ki, menopoza 40 yaşın altında, 35-40 yaşına qədər yəni girən, təsadüf edən bizim pasientlərimiz olur. Biz buna deyirik erkən menopauza. Yəni, yumurtalığın tükənmiş sindromu da deyə bilərik. Bu, yaxşı bir əlamət deyil. Çünki bəzən olur ki, xanım kariyera qurur. Ay işləyim, kariyeramı qurum, sonra gələcəkdə ailə planlayaram. Bu bir də gözünü açır ki, bir də gözünü açır ki, ay məndə artıq 10 ayda, 12 ayda aybaşı görmürəm. Həkimə müraciət edir. Əlbəttə ki, tək ona baxmırıq biz. Bundan əlavə bəzi hormonlar var ki, aybaşın müəyyən günü yoxlanılır. Siklin 3-cü günü, 5-ci günü biz bu hormonlara baxırıq. FSH-dır, LH-dır, estradioldur, onun səviyyəsinə baxıb və ultrasəs müayinəsində də baxırıq ki, yumurtalığın artıq görünüşündə bir başa düşürük ki, burada artıq tükənmə sindromu gedir. Və xanıma deyirik ki, xanım, siz artıq menopauzaya daxil olursunuz. Ona görə də xanımlar, özünüzdə bir şikayət görərsinizsə, mütləq vaxtında həkimə müraciət edin. Çünki erkən menopauza ola bilər. Əsas buna genetikada təsir edir. Autoimmun xəstəliklər də təsir edə bilər. Bəzən olur ki, Könül xanım, xəstə artıq 5 ildə, 6 ildə menopauzadadır, klimaksdadır və mənə müraciət edir ki, doktor, mən cavanlaşmışam.
Məndə aybaşı başlayıb, qız vaxtımdakı kimi. Və buna çox sevinir. İnanın ki, çox sevinə-sevinə deyir bunu. Bu, böyük bir yanlışdır, Körün xanım. Yəni, əgər buna aydınlıq gətirək, menopauzaya girmiş qadında qanaxmanın olmağı aybaşı deyil o zaman? Xeyr, uyru patologiyadır, elə deyək, əvvəllə. Bəli. Çünki, əgər biz deyiriksə 45 yaşdan 55 yaşa qədər, deməli ki, hormonlar sönür, yəni yumurtalığın fəaliyyəti dayanır, birdən-birə aybaşı başlayır. Əlbəttə ki, bu bir patologiyadır. Burada bunun altından endometrianın xərçəngi çıxa bilər, burada hiperplaziya ola bilər, burada bir çox xəstəliklər ola bilər, ciddi problemlər ola bilər. Ona görə də biz buna deyirik, bəzən olur xəstələr deyir ki, mən 56 yaşındayım, hələ aybaşı görürəm. Menopozdan heç keçirməmiş, heç menopoza girməmiş. Bu da bir patologiyadır. Çünki nə qədər uzun müddət aybaşı görərsənsə də gələcəkdə xərçəng riskini artırar. Ona görə də biz bu xəstələri gecikmiş menopauzaya girən xəstələr deyirik. Onun çıxış yolu nədir, doktor? Deyir ki, erkən menopauz olanda müəyyən müalicəyə vaxtını uzada bilirsiniz, deyilmi? Bəs əgər gecikmiş menopauzadırsa, bunun qarşısı necə almalıdır? Əslində, Könül xanım, gecikmiş menopauzada dərman müdaxiləsi düzgün deyil. Biz onu sadəcə olaraq gözləyirik. Bu da dərman müdaxiləsi olarsa, nəzarət altında dinamikada saxlayırıq. Testi 3-6 aydan bir ultrasəs müayinəsində baxırıq, endometrianın qalınlığına baxırıq, yumurtalıqlara baxırıq. Çünki əgər müdaxilə olunarsa, bədənə ciddi şəkildə zərər verər. Bəzən bizim xanımlar, bu hətta menopoza girən xanımlar deyir, doktor, mənə siz əvəz edici hormonal terapiya yazdınız, bəs deyirlər, bu xərçəng riski, xərçəng əmələ gətirə bilər. Buna bir aydınlıq gətirim. O dərmanların tərkibində estrogen olduğu üçün, yəni xərçəng yarama riski ehtimalı olur. Ona görə də biz yenə də vurğulayıram. Mütləq süd vəzi ultrasəs müayinəsi olunmalıdır, uşaqlıq boyuna baxış olunmalıdır və onların tərkibində dərman o dərəcədədir ki, yəni əgər heç bir problem yoxdursa, gələcəkdə yəni ciddi bir problem yaradası deyil. Yəni orqanizmaya zərər vurmur. Deyirlər ki, qadın menopauza girirsə bir növ artıq yarım qadın sayılır. Bax belə depressiya düşən qadınlar da olur. Yaxud menopauzaya qadın girdisə sürətlə qocalacaqdı, dərisində bir qocalma olacaqdı, ümumi bir qocalma yaşayacaqdı. İstərdim buna da aydınlıq gətirəsiniz. Həqiqətənmi menopauzadan sonra qadınlarda sürətlə bir yaşlanma baş verir? Əslində, Könül xanım, menopauza belə bir xəstəlik deyil. Bu, bir qadının həyatında yaşadığı bir dövrdür və hər bir qadının başına gələcək bu dövr, belə deyək, hər bir qadın bu keçiddən keçəcək. Hətta bəzi qadınlar bunu ailə üzvlərindən gizlədirlər belə. Yox, bu normal bir haldır. Sadəcə olaraq hormonlar səviyyəsi düşdüyü üçün, endiyi üçün, yumurtalığın fəaliyyəti dayandığı üçün artıq aybaşı görmürsən və yeni bir həyata keçid olur. Baxın, mən həmişə üzümü tutub bütün pasientlərimə deyirəm, əgər normal həyat rejiminiz olarsa, fiziki aktivliyinizi artırarsınızsa, piyada çox gəzərsinizsə, bilirsiniz də, hərəkət çox olanda qanda xolesterin səviyyəsi belə azalır. Xolesterin səviyyəsi azalarsa, maddələr mübadiləsi də normaya düşür. Normal sutqalıq, yəni 8 saat yuxu rejiminiz olarsa və bütün bu simptomlara, bu idmandır, bu fiziki aktivliyə diqqət edərsinizsə, menopauzaya çox rahat şəkildə girərsiniz və bu sizi heç cür etkiləməz. Ancaq bəzən olur ki, pasientlər menopauza girir, gərgin olurlar, depressiya yaşayırlar, hətta necə deyərlər, yataqdan qalxmayan xəstələr tanıyıram ki, mən artıq qocalmışam. Bəli. Xeyr. Bu bir yeni bir həyatdır. Bu həyatı da normal şəkildə qarşılamaq lazımdır. Yəni xanımlar, sizin qeyd etdiyiniz faktorlar olarsa, yuxu rejiminə diqqət edərsə bir qadın, belə deyək də idman edərsə, yatmazdan fiziki öncə aktivlik olarsa, menopauza girən qadınlarda da qocalma keçirər. Baş verməz, doktor? Yox, qocalma yox. Qocalma zaten hormonlar sönür deyə. Bəli. Artıq biz yeni mərhələyə keçirik. Əlbəttə ki, bir xanım uşaq yaşlanmağa doğru gedir, bəli, belə deyək. Bizim də dəridə quruluq yaranır. Kollagen də bilirsiniz də, o bəli, hamısı ona təsir edir. Ancaq bunu biz normal şəkildə qarşılayarıqsa, qarşısını alarıqsa da, əlbəttə ki, 50% yəni az olar. Kompensasiya etmək olur. Eləmiş bəli, olarıq. Doktor, ümumiyyətlə, menopauzanın intim həyatla bir əlaqəsi varmı? Yox. Menopauzdayam, cinsi əlaqəyə girməyərəm söhbəti yoxdur. Həyat davam edir. Sadəcə olaraq siz ana olmaq şansınız olmur. Bəli, sizdə onun heç bir ona təsiri yoxdur. Sadəcə davam edirsiniz həyatınıza. Və ay menopozdayam, artıq həkimə getmərəm söhbəti olmur. Necə ki, əvvəl yoxlanırsa xəstə, mütləq şəkildə 6 aydan bir, ildə bir dəfə mütləq şəkildə həm ginekoloqa, həm ultrasəs müayinəsindən keçməlidir, endometriya qalınlığına baxılmalıdır. Mən bayaq qeyd elədim, premenopauza, menopauza və postmenopauza. Postmenopauza isə menopauzadan sonraki periyoddur. Yəni, menopauzadan qocalığa doğru, yəni yaşlanmağa doğru gedən periyoddur. Bu, hər üçündə bir xanım normal qarşılamalıdır. Yəni, normal şəkildə qarşılayarsa, mən düşünürəm ki, bir problem olmaz. Və həkimə vaxtında müraciət edərsə, menopoz bəzi xanımlar var ki, onların həyatını hətta cəhənnəmə çevirir.
Ona görə də vaxtında müalicə alsınlar, həkim tərəfindən korreksiya olunsun və salam. Şikayətlər aradan qalxır. Doktor, bir də belə bir təsəvvür var ki, qadın menopauzadadırsa, biraz öncə sizin də qeyd etdiyiniz kimi, artıq heç bir ginekoloji problem onda yarana bilməz və adətən ginekoloqlarla da əməkdaşlıqlarına son verirlər. Artıq ginekoloqlardan da uzaq dururlar ki, menopauzadaya mən hansı ginekoloji problemi yarana bilər ki? Menopauza girmiş qadında hansı ginekoloji problemlər yarana bilər? Bizim xanımlar bəli düzgün vurguladınız. Gəlmirlər. Screening, bizim bu screening testlərimiz var. Pap test demişəm 21 yaşdan 65 yaşa qədər xanımlar ildə bir dəfə histoloji bu analizi verməlidirlər. Yəni xərçəng və xərçənglilik kimi xəstəlikləri vaxtında aşkarlayan bir testdir, belə deyək. Sual verirsən ki, pap test nə vaxt vermirsən? Deyir, heç vaxt verməmişəm. Ancaq mən əvvəl pasientlərimə deyirəm, hər il ildə bir dəfə bunu verməlisiniz siz. İldə bir 3 ildə bir dəfə həmişə HPV papillomavirus testini demişəm verməlisiniz. Xanımlar başa düşməlidirlər ki, 50 yaşdan 55 yaşdan sonra daha çox onkoloji xəstəliklərin yarama riski daha çoxdur 50 yaşdan yuxarı pasientlərin onkoloji xəstəlikləri yəni. Çünki bu xanımlarda endometriyanın hiperplaziyası ola bilər, endometriyanın xərçəngə ola bilər. Yəni ona görə ciddi xəstəliklərlə rastlaşmamaları üçün mütləq şəkildə heç olmasa ildə bir dəfə həkim müayinəsini və ultrasəs müayinəsini keçmələri şərtdir. O xanımlar ki, hələ belə deyək də, heç bir problemləri yoxdur, bəs onlar deyinəsinlər. Bizim toplumumuzda xanımlar belə deyək də, hamilə qaldıqlarını öyrəndikləri andan bir ginekoloq mütləq axtararlar ki, hamilələr üçün ginekoloq vaz keçilməz bir həkimdir və 9 ay müddətincə o ginekoloqla addım-addım irəliləyərlər. Amma uşaq dünyaya gələndən sonra adətən qadınların ginekoloqla bir əlaqəsi qırılır, növbəti hamiləliyə qədər getmirlər. Ümumiyyətlə, sağlam bir qadın üçün ginekoloji müayinə nə üçün önəmlidir, lazımdırmı? Əgər heç bir şikayəti yoxdursa belə. Profilaktik olaraq, dediyim kimi, ümumi dünya protokolları üzrə hər bir xanım ildə bir dəfə ginekoloqa müraciət etməlidir, ultrasəs müayinəsindən keçməlidir, ildə bir dəfə pap test analizini verməlidir, 2 ildən bir mamografiya yəni olunmalıdır. Bu protokollar üzrədir. Ay, mənim heç nəyim yoxdur, ay, mən sağlamam. Xeyr, elə bir şey yoxdur. Bəzən olur ki, sağlam insan, sağlam gəlir, baxırıq, heç bir şikayəti yoxdur. 6 aydan sonra gəlir ki, baxırıq, artıq orada problemlər, ciddi problemlər yaranıb. Ona görə hər bir xanım ildə bir dəfə ginekoloqa mütləq şəkildə müraciət etməlidir Körül xanım. Öz təcrübənizə görə, qadınlarda ən sıx rast gəldiyiniz ginekoloji problemlər adətən nələr olur? Bu son zamanlarda ən sıx rast gələn problemlər endometrioid kistləri, şokolad kistləridir. Həqiqətən də ki, 8-10 xəstədən heç olmasa 5-ində, 6-ında biz bunu görürük. Niyə yaranır? Bu da hormonal bir xəstəlikdir. Hormonların disbalansı pozulanda, estrogen, progesteron disbalansı pozulanda olur. Endometrioz xəstəliyi, yəqin ki, danışmışıq bu haqda, bilmirəm yoxsa yox. Ona görə də biz bu xəstələrə ciddi nəzarət edirik. Əgər şokolad kisti belədir ki, əməliyyat olur, xəstə şokolad kisti götürür. Niyə şokolad kisti sonra, deyilir? Doktor? Çünki onu qatı möhtəviyyatlı olur, dispers tərkibli olur tərkibi. Müəyyən müddətdən sonra baxırıq ki, təkrarlanır, rezidiv verir bu kistilər. Ona görə də biz pasientlərə həmişə əməliyyatdan sonra çıxılın müəyyən günündə biz bu hormonları veririk, estrogen, progesteron səviyyəsinə baxırıq və ciddi nəzarətimiz altında saxlayırıq. Gəldiyinizə görə təşəkkür edirəm, doktor, çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku Seto Hospitalının həkimi ginekoloq Gülnar Əliyeva idi və bir elanı diqqətinizə çatdırmaq istəyirik. Ayaqlarınızda ağrı, şişkinlik, varikoz genişlənmə varsa, ağrısız, kəsiksiz, qansız lazer üsulu ilə uzman ürək damar cərrahı Arzu Vahidoğlu tərəfindən icbari tibbi sığorta ilə Baku Seto Hospitalda əməliyyat oluna bilərsiniz. Həkimlə əlaqə saxlamaq üçün 050 742 22 33 nömrəsinə zəng etmək olar. Baku Seto Hospitalda uroloq-androloq Mir Hikmət Qiyasov tərəfindən icbari tibbi sığorta ilə böyrək daşı əməliyyatları tamamilə ödənişsiz icra olunur. Həkimlə əlaqə saxlamaq üçün 050 662 6992 nömrəsinə zəng edə bilərsiniz. Gastroenteroloq-hepatoloq Türkan Aliyarova Baku Seto Hospitalda qastritlər, refluks xəstəliyi, köp, həzimsizlik, mədə və 12 barmaq bağırsaq xoraları, virus hepatitləri, babasil düyünləri, qıcıqlanmış bağırsaq sindromu da daxil olmaqla bir sıra xəstəliklərin müalicəsi ilə məşğul olur. Həkimlə əlaqə saxlamaq üçün 055 242 1542 nömrəsinə zəng etmək olar. Artıq verilişimiz sona çatır, geyinmə görə isə Voma Butika təşəkkür edirəm. Mən sizinlə sağollaşıram, efirimiz isə səhiyyə xəbərləri ilə davam edəcək.
Səhiyyə xəbərlərini dinləyirsiniz. Studiyada Günel İbadovadır. Xəbərləri Mir Hikmət Qiyasovun sponsorluğu ilə izləyirsiniz. Baku City Hospitalın nuroloq-androloq bir çox əməliyyatların icra edilməsində sizə kömək edə bilər. Eyni zamanda pertukan üsulu ilə böyrəklərinizdəki daşlardan icbari tibbi sığorta xətti ilə tamamilə ödənişsiz qurtula bilərsiniz. Bəzi qan qrupu növləri var ki, insanı arıqlamağa qoymurmuş. Birlikdə baxaq. Artıq çəkiyə səbəb olan qan qrupunun adı açıqlanıb. Kiçik inteqral membran proteini 1, geni olmayan insanlar enerji xərclərinin azalması səbəbindən piylənmə riski ilə üzləşir. Bu xüsusiyyət həm də mənfi qan qrupu olan insanların doğulmasına səbəb olur. Bu gen 10 il əvvəl müəyyən edilib. 5000 insandan birində aşkar edilir. 104 xəstə üzərində aparılan yeni bir araşdırma mənfi qan qrupunun pis səviyyəsinin artması, yağ toxuması, qara ciyər funksiyası ilə bağlı problemlər və qeyri-aktiv tiroid bezi ilə əlaqəli olduğunu müəyyən edib. Bu qan qrupu olan qadınların çəkisi orta hesabla 4,6, kişilərin çəkisi isə 2,4 kiloqram olub. Alimlərin fikrincə, dünyada təxminən 300 min insan mənfi qan qrupu ilə əlaqəli piylənmədən əziyyət çəkir. Dünya elə bir yerdir ki, deyəsən, robotlar yaşamaq istəmir. Dünya tarixində ilk dəfə robot intihar edib. Robot həyatına qəsd edib. Texnologiya tarixində ilk dəfə olaraq robot intiharı qeydə alınıb. Bu, Cənubi Koreyada şəhər içində kuryer vəzifəsini icra edən ağıllı robotlardan biridir. O, öz canına qıyıb. Qeyd edək ki, Cənubi Koreyada hər sahədə geniş şəkildə robotların əməyindən istifadə olunur. Bir robot 10 insanın əməyini qüsursuz yerinə yetirir. İstehsalçı şirkətin sözlərinə görə özünə qəsd edən robot ən çalışqan işçilərdən biri idi. İş saatı 9-dan axşam 6-ya qədər olan bu robot öz işini mükəmməl şəkildə yerinə yetirirdi. Tədqiqatlar göstərir ki, hadisə baş verən gün ağıllı robot iş saatından çox işləyib və yorulub. O, liftlə yuxarı qalxıb, özünü ataraq həyatına qəsd edib. Ömrünüzü unutmaq istəmirsinizsə, xatirələriniz sizə vacibdirsə, o zaman normal yuxu yatın, səbəbini isə sujetdə biləcəksiniz. Aparılan yeni tədqiqatlar yuxunun yaddaşın formalaşmasında həlledici rolunu üzə çıxarır. Yuxu və ya onun olmaması hipokampal nöronlara dərin təsir göstərir. Yuxunun olmaması məlumatı yadda saxlamağı son dərəcə çətinləşdirir. İki yeni araşdırma bunun niyə baş verdiyini, yuxu zamanı beyində nələrin baş verdiyini və xatirələrin formalaşmasına kömək edən və ya zərər verən yuxusuzluğu ortaya qoyur. Michigan Universitetində aparılan araşdırmalar yaddaşın formalaşmasına kömək etmək və ya zərər vermək üçün yuxu və yuxusuzluq zamanı beyni müşahidə edib. Nəticədə, beyin neyronlarının yuxu zamanı xatirələri formalaşdırmadığı sübut edilib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin sağlamolun.az saytında isə daha çox səhiyyəyə aid məlumat və xəbər oxuya bilərsiniz. Xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın. Sponsor Baku City Hospital. Sponsor uzman ürək-damar cərrahı Arzu Vahidoğlu.